Dedik ki, planlaşdırmada məşğələni yazarkən mütləq şəkildə məqsəd yazmalıyıq. Bizim məqsədimiz olmalıdır. Bəs məqsədi hansı formada yazmalıyıq? Məqsəd necə yazılır? Məqsədin və xüsusiyyətləri nələr idi? Mənə konkret olaraq cavab verin və siz. Bugün elə bil ki, qoyun bir dənə mənə situasiya ilə cavab versin Fərdə müəllimə görüm. Ən azından xüsusiyyətlərini sadalamasa da düzgün məqsəd çıxartmağı bilirmi? Bugün məşğələmiz riyaziyyat məşğələsidir və 5 dairəsində hesablamadır. Yəni 5 dairəsində hesablama. Necə məqsəd yazarsınız bu məşğələyə? Yazdınız, standart qoydunuz. Məsələn, 2-1-3, mövzu 5 dairəsində hesablama, məqsəd. Məqsədi necə yazarsınız? Başqa müəllimə cavab versin, əgər cavab verə bilmirsinizsə. Deyim müəllimə. Deyin Ayşə müəllimə. Deməli, biz ümumiyyətlə məqsəd yazarkən bizim qrupda hər 3 dərəcəli uşaqlar var. Həm zəif, həm orta, həm də yüksək dərəcəli. Məqsəd qurarkən elə məqsəd qurmalıyıq ki, bu biz bu məqsədi planlaşdıra bilər, yəni həyata keçirə bilər daha doğrusu. Və məsələn, mən qururam 5 dairəsində riyazi əməkləri yerinə yetirirə uyğun olaraq. Əvvəlcə məsələn, baxıram zəif uşaqlar fikirləşirəm. Deyirəm 5 rəqəmini tanıyır. Hər zəif uşaq onu tanımamış olmaz. Birinci məqsədim bu olsun. 5 rəqəmini tanıyır. Amma belə deyək də, biz axı tanıyır sözünü məqsəd olaraq istifadə eləmirdik. Aha, 5 rəqəmini adlandırırsan, 5 rəqəmini adlandırırsan. Sonra ikinci ola bilər, 5-ə qədər sayır. Aha, ola bilər. Üçüncü də ki, 5 dairəsində əməliyyatları yerinə yetirir. Elə bil ki, yüksək səviyyəli uşaqlara aid eləmək. 5 dairəsində bunu ayrı-ayrı da yaza bilərik. 5 dairəsində toplama edir, 5 dairəsində çıxma edir, çıxma əməliyyatları yerinə yetirir. Ayrı-ayrı da yaza bilərik, birlikdə də yaza bilərik. Düz dediniz. Yəni asandan çətinə doğru hər 3 yəni kateqoriyanı nəzərə alaraq məqsəd yazmalıyıq biz. Və məqsəd yazanda da ümumiyyətlə fikir verməliyik ki, ən az. Bizdə orada maksimal tələb olunmur, düzdür? Maksimum nə qədərini bacararı tələb olunmur. Aha, tamam. Deməli, Aysən müəllimə düz dediniz, əslində məqsədlərimiz düz idi. Burada rəqəmləri adlandırır da deyə bilərik. 1-dən 5-ə qədər rəqəmləri adlandırır, 5-ə qədər sayır, sayma bacarığı nümayiş etdirir. Bunu da deyə bilərik. 5 dairəsində toplama edir, 5 dairəsində çıxma edir. Bax bu formada məqsədləri qoya bilərik. Əslində düzgün məqsəddir. Və deməli məqsəd qoyarkən ümumiyyətlə biz nələrə diqqət etdik burada? Düzdür, uşaqların potensialını nəzərə aldıq 3 kateqoriya. Həm zəif, həm orta, həm çətin, həm daha doğrusu güclü uşaqları. Eyni zamanda məqsədi necə yazdıq biz? Xüsusiyyətləri nələr oldu məqsədin? Məqsəd aydın yazılmalıdır, 1. Sonra Smart abbreviatürası İlki zamanda olmalıdır. Aha, Müəllimin yaxşı, fəaliyyəti düzgün. olmalıdır. Müəllim uşağın fəaliyyəti olmalıdır. Müəllim tərəfindən tərtib olunur. Sonra mövzu uyğun qurulmalıdır. Əvvəlcədən qurulmalıdır. Sonra bu qədər. Düzdür. Düzdür. Məsələnin sonucu nəzərdə tutulur ən əsasında. Düzdür. Deməli, məqsəd necə quruldu? İndiki zamanda oldu. Burada mütləq şəkildə uşağın fəaliyyəti oldu. Məqsəd təsdiqdə qoyulmalıdır, mütləq şəkildə təsdiqdə olmalıdır. Yəni bir də bəzi sözlər var ki, biz onları məsələn fe'l belə olsa, hansı ki biz düzdür, yəni edir şəklində götürürük. Məsələn, tanıyır, bilir, bacarır. Bax bu sözləri özünüz üçün həmişə yəni o diri kresli sözlər kimi götürün. Qeydiyyat dəftərinizə aparın, yadınızda saxlayın, göz yaddaşı olaraq yadınızda qalsın ki, bilir, bacarır, tanıyır. Bax bunlar məqsəd ola bilməz. Nəyə görə məqsəd ola bilməz? Yəni bizə lazımdır uşaq orada aktiv şəkildə fəaliyyət göstərsin. Yəni öyrəndiyini aktiv şəkildə göstərsin, bir fəaliyyət icra eləsin. Orada çünki nə dedik? Məqsəddə uşağın fəaliyyəti olmalıdır. Yəni bilir. Məsələn mən desəm ki, 5-ə qədər saymağı bilir. Həmin an nə olsun? Uşaq bilir. Onu sayırmı mənə? Mənə lazımdır uşaq saysın. Yəni bildiyini göstərir mənə. Bax ona görə bilir sözünü biz götürmürük məqsəd kimi. Tanıyır. Fəsilləri tanıyır. Ola bilər tanıyır. Bəs məşğələ zamanı tanıdığını mənə göstərdi. Amma tanıyır yaza bilmərəm. Yaza bilərəm ki, fəsilləri adlandırır. Fəsillərin xüsusiyyətlərini sadalayır. Orada görürsüz nə oldu? Uşaq hər hansısa bir fəaliyyəti icra etdi. Bir fəaliyyəti yerinə yetirdi. Mütləq şəkildə məqsəddə fəaliyyət olmalıdır. Mütləq şəkildə indiki zamanda yazılmalıdır və mütləq şəkildə uşağın fəaliyyəti olmalıdır. Orada baxın fikir verin. Fəaliyyət. Uşaq hər hansısa bir şey icra etməlidir. Aha, yaxşı. Fərdə müəllimə, sizin dərslə bağlı bir sualınız var? Hələ yox. Hələ ki əl işarəsi qaldıranlarla davam edən danışaq. Uşağın öz məsuliyyətini dərk etməsi hansı səriştəyə aiddir? Şəxsi və sosial məsuliyyətinə. Uşağın kollektivdə işləmək bacarığı. Əməkdaş. Düzdür, əməkdaşlıq səriştəsidir. Kollektiv şəkildə, yəni kollektiv bir işdə qaydalara əməl etmək. Bu da mənim əməkdaşlıqdır. Yenə də burada kollektivdə işləmək bacarığından söhbət gedir. İnformasiya barədə ilkin biliklərə necə deyim, sahib olduğunu göstərir uşaq.
Bu da mənə informasiya səriştəsidir. Yəni uşaq məlumat alır müəllimdən, anadan, valideyndən, yəni digər uşaqdan, həm yaşıddan, televizordan, kompüterdən, yəni informasiya, məlumat alır ki, mən bunu məlumat aldım, hardan aldım onu bilir. Yəni aldığım məlumatdır və həmçinin yaş artıqda uşaq ictimai məktəbə hazırlıqda yalanı və yaxud da səhvi aid edə bilir. Çünki məktəbə hazırda hər uşaq bunu bacarmır və getdikcə də bu inkişaf edir uşaqlarda səhv və düzəlmək. Düzdür. Atası uşağa hər gün evə gələndə pul verir. Uşaq da o pulu yığır və gedir özünə kitab alır. Bu uşaqda hansı səriştənin inkişaf etdiyini göstərir? Yəni maliyyə səriştəsidir bu da. Və yaxud da bir də misal çəkə bilərəm. Hətta məsələn bayaq siz mənə bahs aldınız. Məsələn uşaq mağazaya gedir, deyir bu pula yəni bir məsələn oyuncaq ala bilər. Bu da maliyyə səriştəsi. Artıq uşaq fikirləşir ki, yəni bu oyuncaq yalnız bir pula bu oyuncaq ala bilər. Düzdür. Yəni qənaəti bilir, pulun dəyərini bilir. Məsələn, bilir ki, məsələn, elə uşaq var, götürür əlinə 20 qəpiyi, məsələn, gedir mağazaya, deyir ki, 3-4 dənə bir şey yığır, deyir ki, mən bunları alıram. Gətirir 20 qəpiyi verir ki, mən bunu alıram da bu pulla. Yəni bunun dəyərini bilmir. Bilmir ki, məsələn, bu pulla nə ala bilər. Bax bu uşaq maliyyə, təbii ki, bu yaşına görədir. Burada məsələn 1 yaşında uşağı mən buna görə qınaya bilmərəm ki, bu standarta baxır, yaşına görə baxır. Amma məsələn elə uşaq var ki, bilir ki, məsələn 1 manata nə ala bilər. Gedir 1 manata alacağı şeyi götürür, gətirir onun pulunu ödəyir, deyir ki, məsələn bilir ki, 1 manata nə ala bilər. Bax bu nədir? Maliyyə savadlılığıdır. Mən bir də məsələn uşaq tutaq ki, evdədir, hamımız bir yerdə. İndi biz ona uşağa öyrətməliyik ki, işığı məsələn otaqdan çıxdıqca işığı söndür, işığa qənaət elə. Məsələn suyu açıb əlini yudun, dişlərini fırçanı suyu bağla. Bu da yəqin ki maliyyə savadlılığı. Yoxsa mən onu şəxsi məsuliyyətlə qarışdırıram. Adı deyirəm şəxsi məsuliyyətli, adı deyirəm yox bu maliyyədə artıq bizim cibimizə də ziyan ola bilər. Bir anda fikirləşirəm ki, artıq su işlətmək, suya qənaət etmək, cəmiyyətdə olan suyun azalmasına səbəb olur. Yəni onunla onu qarışdırıram. Bu biraz davranış formasıdır. Düşünməliyik də. Sadəcə olaraq yəni sudan çox istifadə eləmək olmaz. Bunun yolu izah eləməliyik ki, nə üçün olmaz? Sular bitə bilər, tükənə bilər. Hansı ki, məsələn, içməli sular azala bilər. Sonra insanlar çətinlik çəkə bilərlər su tapmaqda filan. Bu formada və yaxud işığı da bu formada. Biraz da bu bizə sosial məsuliyyətdir. Şəxsi məsuliyyət deməzdim buna, sosial məsuliyyət deyərdim. Elə bil ki, insanlara qarşı uşağın məsuliyyətidir. Ki, məsələn, o sudan çoxlu istifadə eləsə su bitər, insanlar susuz qala bilər, işıqdan eyni formada. Eyni zamanda işıqdan, məsələn, onun işıq pulunu uşaq özü ödəmir ki, düzdür, qazın pulunu uşaq özü ödəmir ki, onu kim ödəyir? Ata ödəyir və ana ödəyir və uşaq da bir növ ata-anasına qarşı məsuliyyətini yerinə yetirir, onlara qənaət eləməklə. Necə deyim, onlar məsələn biz deyirik ki, uşağa işığı söndür, məsələn, və yaxud suyu bağla istifadə eləmə, qazı bağla istifadə eləmə. Bu bir növ uşağın sosial olan məsuliyyətidir ki, məsələn, anam deyib ki, işığa söndürmək lazımdır, qazı söndürmək lazımdır. Bu da davranışı ilə bunu göstərir. Öz məsuliyyətinin öhdəsindən gəlir. Bu da nədir? Uşağın şəxsi sosial məsuliyyəti. Məsələn, uşaq öz əşyalarından doğru düzgün şəkildə, səliqəli şəkildə istifadə edir. Bu nədir? Uşağın şəxsi məsuliyyətidir. Bu əşya mənim əşyamdır və mən bundan səliqəli şəkildə istifadə etməliyəm. Bu mənim şəxsi məsuliyyətimdir. Bir də var ki, anasının dediyini düzgün şəkildə yerinə yetirir. Anasına qarşı məsuliyyətini yerinə yetirir. Məsələn, anası deyib ki, otaqdan çıxanda işığı söndür. Görürsünüz, davranış formasıdır da bir növ. O anasına qarşı məsuliyyətini yerinə yetirir. Maliyyə savadlılığı biraz özü ilə bağlı olan bir şeylərdir. Məsələn, uşaq pulu tanıyır, pulu adlandırır, öz büdcəsini düzgün idarə etməyi bacarır. Baxın, öz büdcəsi. Söhbət nədir? Məsələn, atası ona pul verir, yığır, anası ona pul verir, yığır və o pulu düzgün şəkildə idarə edə bilir. Və yaxud da marketə gedir, nəyisə qiymətini bilir, öz pulunun dəyərinə uyğun nəyisə bir şeylər ala bilir. Bax, bu maliyyə savadlılığıdır. Amma o biri şeylər, hansı ki, qazdan, sudan, işıqdan istifadə etmək, uşaq buna qənaət etməməlidir. Uşaq siz qənaət edirsiniz və uşağa bunu bir davranış olaraq öyrədirsiniz. Uşaq da o davranışı yerinə yetirir. Sizə qarşı məsuliyyətini yerinə yetirir. Bəli, çox sağ olun. Siz sağ olun.